Biz vətən müharibəsində təkcə Azərbaycan oğullarının qəhrəmanlığını deyil, həm də onların əmanət qoyub getdiyi xanımların məğrurluğunu, sevgisini gördük. Əsl sevgi nədir, necə olmalıdır, ona şahidlik etdik. Sən mənim artıq başımdan çıxarmadığım qara yaylığımsan. Sən övlaqlarımın suallarının qarşısında cavab verə bilmədiyim susqunluğumsan. Sən mənim artıq kimlə isə bölüşə bilmədiyim dərdimdəsən. Sən gündüzlər yol çəkən gözlərimdə, gecələr yuxusuzluğumdasan. Sən ilklərimdəsən, sən gözyaşlarımdasan. Sən məndəsən, çünki sən mənim can yoldaşım, şəhid polkovnik leytinant Atəm Əliyevsən. Bu ağrılı sözlər, misralar, bugün sizlərə tanıtmaq istədiyim qəhrəmanım, 38 il bundan əvvəl kiçik bir Aran rayonu olan Ağdaşın Kürqırağı kəndlərindən birində, Abad kəndində, Vaqif müəllimin ailəsində, 1982-ci ildə dünyaya gələn 2-ci Qarabağ müharibəsinin cəsur tabar komandirlərindən biri olan polkovnik leytinant Atəm Əliyevin həyat yoldaşı Xəyalə xanımın ürək sözləridir. 27 sentyabrda başlanan vətən müharibəsində Murov dağının azadlığı uğrunda tabar komandiri olaraq tabeliyindəki igid əskərləri ilə birgə düşmənin xeyli sayda canlı qüvvəsini, zirehli texnikasını məhv edən, həmçinin xeyli döyüş texnikasını qənimət kimi ələ keçirən zabitimiz Murovda döyüş zamanı 2020-ci il oktyabrın 2-sində şəhidlik zirvəsinə ucalmışdır. Aylarca itkin olan nəşi 2021-ci il yanvarın 25-də doğulub boya başa çatdığı Abad kənd məzarlığında torpağa tapşırılmışdır. Böyük qələbədə haqqı olan qəhrəmanımız Atəm Əliyevin vətənə əmanət, Vaqif və Nuray adlı iki övladı yadigar qalıb. Məkanın cənnət, ruhun şad olsun, tamamdır. Mən şəhid polkovnik leytinant Atəm Əliyev oğlu Vaqif Əliyev. Atam mənə Naxçıvan və sentyabr 26-sı danışdı, axşam zəng elədi. Mən dedi ki, biz müharibəyə gedirik, məndən narahat olma. Dedim, hansı tərəfə, hara gedirsiniz? Dedi ki, heç nə demək olmaz, bu barədə bizə heç nə demirlər. Dedi ki, mən şəhid olsam, ailəndən müğayət ol, anamdan, bacından, başı dik dur, heç vaxt ağlama, üzülmə, atandan fəxr elə ki, mən şəhid oğluyam. Atam həmişə mən iqtisadiyyatçı olmağımı istəmişdi. İnşallah ki, bu peşəyə də yiyənəcəm, Atam mənlə elə çox ünsiyyət qurmazdı. Həmişə anama deyərdim ki, atam mənlə niyə belə çox ünsiyyət qurmur, daha çox bacımla oynayır belə. Mənə deyirdi ki, şeydir, sən böyük oğlansan, atan sən kişi kimi böyümək istəyirdi ki, yəni kişi olsun mənim oğlum. Atam haqqında nə qədər danışsam da azdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Atam cismən bizim yanımızda olmasa da ruhən bizim yanımızdadır. Polkovnik leytinant Əliyev Atəmin qızı Əlizadə Nuray. Atam mənimlə oynamağı çox sevərdi. Ailədə çox səmimi, ailəsinə dəyər verən bir insan idi. Atam ən çox mənimlə vaxt keçirməyi sevərdi. Mənimlə evdə oyun oynayardı. Ancaq mənimlə ünsiyyət qurardı və bayramlarda ancaq evi ikimiz bəziyərdik. Ən axırıncı dəfə evə gələndə bizi Göygölə aparmışdı. Mən fəxr edirəm ki, Əliyev Atəmin qızıyam. Mən bilirəm ki, atam həmişə bizim yanımızdadır. Onun ruhu bizim yanımızdadır. Hər zaman bizim yanımızdadır.